Ermənistanın Raparak qəzeti baş nazir Nikol Paşinyanın Rusiyaya qarşı aydın siyasət yürütmədiyi və Qərbin tələblərini yerinə yetirmədiyi halda onun əvəzlənəcəyini yazıb. Misyas xəbər verir ki, mənbə Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın Paşinyanı əvəz edəcək real namizəd olduğunu bildirib. Qeyd olunub ki, Paşinyan əvvəlcə bu ssenarini ciddi qəbul etmirdisə, indi Armen Qriqoryanın Qərblə müstəqil oyunu onu narahat etməyə başlayıb. Daşqın Həsənov, Zərintac Mayıs qızı, Heydər Həsənli, Misya TV.